Mayın 24-də Norveç İnsan Hüquqları Evində jurnalistlər hərəkatının elan olunması ilə bağlı dəyirmi masa keçirilib. Tədbirdə ölkədə söz və mətbuat azadlığının çox pis vəzirətdə olduğu deyilir və bunun əsas səbəbi kimi ölkənin avtitar üsulla idarə edilməsi göstərilir. Yeni yarancaq təşkilatın ofis tipli yox, hərəkət tipli olacağı və hazırda belə bir təşkilata ehtiyac olduğu önə çəkilir. Tədbirdə Ölkədə bir neçə media qurumunun və qeyri-hökumət təşkilatının müstəqil qaldığı vurğulandı. Əksər jurnalist təşkilatları, ictimai qurumlar, hüquq müdafiə təşkilatları isə səmərəsiz fəaliyyətə ittiham edildi. Daha sonra müzakirələrə başlandı və müzakirə qarşılıqlı tənqid və ittihamda şəraitində keçib. Jurnalist təşkilatları, hüquq müdafiə qurumları jurnalistləri diqqətlə yanaşmamaqda, hətta jurnalist Elnaf Əflatlıyın məhkəmə prosesinə qatılmamaqda ittiham olundular. Hərəkətin təşkili ilə bağlı Azadlıq qəzeti nümayəndəsi Ramin Deko koordinator təyin edildi.